Bilirsiniz, miting çağırmaq, fikir təşkil eləmək, kütləvi etiraz aksiyaları təşkil eləmək hər kəsin hüququdur. Bunu legitim sahib saymamaq da mənim səlahiyyətim daxilində deyil. Yəni, bu konstitusion hüququdur. İcazə verməmək də mənim səlahiyyətim daxilindədir. Bu da razılaşdırma deyək də. Bakı Şəhər İcra Hakimiyyəti və hazır ki, iqtidarın səlahiyyətindədir. Odur ki, mən bu məsələ ilə bağlı nəsə xüsusi iradımın olmasını, planını deyə bilmərəm. Əksinə, mən istənilən qurumun adını nə qoyur, qoysunlar, nə eləmək istəyirlər, istəsinə istənilən qurumun kütləvi etiraz aksiyaları təşkilini dəstəkləyirəm. Çünki ən azından müxalif mövqə səslənəcəksə, bu hazır ki, iqtidara iradlar bildiriləcəksə, nə gözəl qoyub təşkil eləsinlər. Amma hə, burada əgər siz soruşursunuzsa ki, bu AXH-dimi və yaxud sizsinizmi, bunu da mən düşünürəm ki, cəmiyyət qiymətini verməlidir. Yəni, mənə görə, mənəm, onlara görə odur. Re götürəndə biraz bu da siyasi etik çıxmır, mən durum deyim belədir. Yəni, xalq bilər, xalq qiymət verər, tamaşaçılar bilər. Amma istənilən halda müxalifət sahəsində kütləvi aksiyaların təşkilini dəstəkləyirəm, tərəfdarıyam. Səmimi olan təbii ki, yəni orada hansısa başqa maraqlar, güdənlər varsa, o indi onlar bilər və vicdanları bilər.